Həmzənin qıratı qaçırması qolunun təhlili. Dastanın digər qolları kimi Həmzənin qıratı qaçırmasının da müstəqil süjet xətti, özəl ideyaları vardır. Başda xotkar olmaqla hakim təbəqənin adamlarının Koroğludan canlarını qurtarmaq üçün daim düşündükləri, ağlagəlməz hilələrlə əl attıkları bu boyda daha qabarıq əks olunmuşdur. Bütün bunların nəticəsiz qalmasının bir səbəbi Koroğlunun ayıq, tədbirli, sərkərdə olmasıdırsa, digər səbəbi onun öz silahdaşları və xalqla əlbir hərəkət etməsi, onlara arxalanmasıdır. Koroğlunun bu qolda səhvləri olur. Dəlilərin və xanımların etirazına baxmayaraq, Həmzənin Çənlibeldə yaşamasına razılıq verir. Yenə etirazlara baxmayaraq, Düratı ona tapşırır. Bu Koroğluya baha başa gəlir. Boyun əsas ideyasını baş vermiş bu hadisədən çıxış etməklə aydınlaşdırmaq doğru olar. Dastanı oxuduqca, qoldan qola keçdikcə, Koroğlu obrazını daha dərindən tanımaq olur. Başqa sözlə, hər qolda bu xalq qəhrəmanına məxsus yeni bir xüsusiyyətin əks olunduğunu müşahidə etmək mümkündür. O, bəlkə də ilk dəfə silah yoldaşlarının və xanımların dediklərinə, etirazlarına əhəmiyyət vermir. Həmzənin Çənlibeldə yaşamasına imkan yaradır, ona etibar edir. Həmzənin xəyanətini Koroğlu heç bir qavraya bilmir. Onun namərd hərəkətini bu mərd saf qəhrəman anlamaqda, izah etməkdə çətinlik çəkir. Son dərəcə təəccüblənmiş Koroğlunun sualı, ay zalım, belə atı da bir qıza verərlərmi? Onun çaşqın vəziyyəti barədə aydın təsəvvür yaradır. Dəyirmanın qarşısındakı diyaloq, Koroğlunun və Həmzənin mənəvi aləmi həyata baxışı barədə dolğun təsəvvür yaradır. Dəlilərlə sərt danışan, ağır dəqiqələr yaşayan Koroğlunun 3 gün 3 gecə açsız yatmasının bir səbəbi də yoxsul təbəqədən olan Həmzənin görünməmiş xəyanəti atdığı şərəfsiz addım olur. Amma Koroğlu onu bağışlayır. Bu, oxucunu, dinləyicini düşündürür. Koroğlunun qəbul etdiyi qərar doğrudurmu? Həmzə cəzalandırılmalı deyildimi? Heyrət içində olan oxucu, dinləyici bu yenilməz qəhrəmanın mənəvi gözəlliyinə, nəcibliyinə heyran olur. Qolda Koroğlu obrazının xarakteri üçün yeni olan çizgilər çoxdur. Bunları aydınlaşdırmaq üçün boyu bir daha diqqətlə nəzərdən keçirmək, başlıcası isə mənbələri ətraflı öyrənmək lazımdır. Qolun maraqla oxunmasının bir səbəbi də onda bir-birini təkrar etməyən obrazların yaradılmasıdır. Onların hər birinin öz aləmi, öz dünyası var. Bu obrazlar həyata baxışları, insanları ətraflarında baş verənlərə münasibətlərini görə fərqləndirir. Hətta eyni təbəqəyə daxil olanların da ümumi cəhətləri ilə yanaşı fərqli xüsusiyyətləri də vardır. Qola diqqətli daha çox cəlb edən ikinci obraz Nigar xanımdır. Yaşından mövqeyindən asılı olmayaraq, bütün dəlilər ona ana kimi sevir, hörmət edir. Bir sözünü içi etmirlər. Bu nüfuzu ona qazandıran ədalətli, səmimi, şəfqətli olmasıdır. Həmzə əhvalatında dəlilərin fikrini müdafiə edən Nigar xanım, haqqın doğru olanın tərəfində durur. Qolun məzmunu bu ağıllı, uzaq görən xanımın xarakteri, həyata, insanlara münasibəti haqqında daha ətraflı fikir deməyə imkan verir. Bu obraz mənbələrdə daha geniş təhlil edilmişdir. Xotkar boyda az görünsə də danışığı nitqi ilə özünü yaxşı tanıdır. O qorxu içindədir. Koroğlunun vahiməsi yuxusuna haram qatıb. Aciz vəziyyətə düşən xotkar bunu gizlətmir. Paşaların, sərkərdələrin yanında etiraf edir. Koroğlunu aradan götürmək onun ən böyük arzusudur və bu yolda heç nəyi əsirgəmir. Boyda diqqəti daha çox çəkən obrazlardan biri də Hasan Paşadır. O çox bacarıqlı qoşun böyüyü, dava eləməyinin min bir fəndini bilən paşadır. Çox hiləgər olan bu paşa Koroğlunu məhv etməklə həm rəğbət, həm də yüksək vəzifə qazanmaq istəyir. Paşa məqsədinə çatmaq üçün hər cür şərəfsizliyi özünə rəva bilir. Hətta çox istədiyi qızını heç bir hörməti olmayan Həmzəyə verməkdən də çəkinmir. Böyük fəhdlərə adlı-sanlı sərkərdələri Koroğlunun üzərinə getməyə razı salan çox bilmiş paşanı, Koroğlu biləyinə dolayır, qasıb qala divarlarına dırmaşan Hasan Paşa gülünc vəziyyətə düşür. Doğrudur,
Həmzə Çoroğluya xəyanət edir, amma o xarakterdə çox ziddiyyətlidir. Onu anlamaq, ona bir mənalı qiymət vermək dinləyici, oxucu üçün bir sıra hallarda çətin olur. Çoroğlunun sən olasan, duz çörəyim. Həmzə, incitmə qıratı sözlərinin müqabilində keçən ona yeçəxana ağıl məsləhət verir. Çoroğlu, icidliyim var, adın sanın var, mərd adamsan. Bir ay süfrənin qırıq qırığından yemişik, onu niyə dilinə gətirib başımıza vurursan? Heç sənə yaraşan sifət deyil. Bir də bir at nədir ki, onun üçün bu qədər yalvarıb yaxarırsan? Bu sözləri də Həmzə deyir. Mən sənin nəinki atını, heç bir tükünü də qıyıb Hasan Paşaya vermərəm. Bu nədir, hiləgərlik yoxsa səmimilik? Bu obrazı əhatəli təhlil etmək, ona əsaslandırılmış qiymət vermək üçün mənbələrin araşdırılması, öyrənilməsi vacibdir. Gözü qolun ilk cümlələrinə sataşan hər kəs onu bir nəfəsə oxuyub başa çatdırmağa çalışır. Qolu aşığın ifasında dinləyənlər isə diqqət kəsilir, nəfəslərini dərmədən hadisənin necə nəticələnəcəyini intizarla gözləyirlər. Bu əsərlər boyu beləcə davam edib. Bunun səbəbini dastanın yüksək bədii kamilliyi ilə izah etmək mümkündür. Ümumiliklə dastanda müşahidə edilən bədii keyfiyyətləri Qıratın qaçırılması qolunda da görmək olar. Sujetin son dərəcə maraqlı olması, kompozisiyanın bütövlüyü, dilin şirinliyi, obrazların nitqindəki özəllik, təsvirlərdə təbiilik, yumor çalarları, qolda bədiliyi yaradan da artıran vasitələr kimi diqqəti cəlb edir. Qolda obrazlılığı yaradan mühüm vasitə kimi məcazların ayrıca yeri var. Seçilmiş məcazların obrazlılığın yaradılmasındakı rolunu aydınlaşdırmaq üçün bədii mətnin üzərində ciddi düşünmək, mənbələrdəki fikirlərdən bəhrələnmək məqsədə uyğundur.